Nerede bu? Ne bileyim yok. Demeyiz gibi birisi. Dostlar salam. Hal hazırda bir sayılı Bakı'sının tak tertizxanasındayım. Kürdistanı deyilən yerdeyim. Yoldaşım Polad Aslanovla görüşə gəlmişəm. Bildiyiniz kimi o artıq 8 gündür ədalətsiz məhkəmə hökümünə, sifarişli məhkəmə hökümünə aclıq aksiyası keçirir və həyatını təhlükəyə ataraq keçirir. Onun 44 kilo aclıqdan əvvəl 44 kilo çəkisi olub, özü ürəkdən və o həyatını riskə ataraq aclıq aksiyası keçirir. Bununla bağlı mən Ədliyyə Nazirliyi Tibb Baş İdarəsinə müraciət etmişəm, pensiyar xidmətə müraciət etmişəm. Özü bir sayılı Bakı İstintaq Tədrisxanasının rəisi Elnur İsmailova rəsmi ərzəyinə müraciət edib. Eləcə də Bakı Apellyasiya Məhkəməsinin hakimi müraciət edib. Amma onun aclıq aksiyası protokola salınmır, protokollaşdırılmır və Elnur İsmailovun dediyi kimi bir mənalı olaraq protokola salınmayacaq. Gətirmir, deyir ki, səbəbini sizə deyə bilmərəm. Və gəlmişəm ona baş çəkməyə. Düzdür, mən bu həftə ona baş çəkmişəm. Ayın 5-i ona baş çəkmişəm. Amma onun sağlıq durumunu nəzərə alaraq, hal-hazırda vəziyyətini nəzərə alaraq mənə görüş verməliydilər. Çünki mən görmüşəm, çox tədrisxanaya çox yollar gəlmiş, çox gəlmiş getmişəm. Özüm də hətta elə olub ki, onun səhhətində problem olub, bir həftə 2 dəfə mənə icazə verirlər. Yəni bu gün ona icazə vermirlərsə, mən hal-hazırda əminəm ki, mənim yoldaşımı artıq onlar karsa salıblar. Və aclıq aksiyasını dayandırmaq üçün ona hər türlü, hər cürə təzyiq olunur. Və mən əlaqə saxlanıldı Elnur müəllimdən. Dedi ki, xeyr, getsin, sabah gəlsin, sabahları gələr, danışarıq. Yəni belə, mən artıq gəlmişəm, Kürdəxanındayım. Yəni sabahla bugünün fərqi mənim yoldaşım üçün çox böyükdür. O 44 kilo çəkisindədir, həyatını risk atdı bu aclıq aksiyası keçirir. Həyatını risk atdı, bu sağlığını ortaya atıbdır. Və mən tələb edirəm, görüşməmiş də buradan getməyəcəm. Və mən onunla görüşməmiş, ən azından telefon əlaqəsi versinlər mənə. Mən onunla telefon əlaqəsi yaratmalıyam. Telefon əlaqəsi yaradacam və onun səhhətindən bağlı özündən məlumat alacam. Özü mənə səhhətindən bağlı məlumat verəcək. Mən heç bir dövlət qurumuna inanmıram. Nəyi də heç biri sifariş olaraq birbaşa İlham Əliyevin sifarişidir ki, gedib ona baş çəkməyin, qoy ölsün. Yəni birbaşa onun həyatı təhlükədədir hal-hazırda və mənə də görüş vermirlər. Nə görüş verirlər, nə 5 dəqiqəlik, mən çox istəmirəm. 5 dəqiqəlik telefon əlaqəsi istəyirəm ki, 5 dəqiqə mən yoldaşımla danışım, onun əhvalından, onun vəziyyətindən, sağlıq durumundan mənim məlumatım olsun, amma mənə görüş vermirlər. Və heç bir dövlət qurumunda gəlib ona nə ombudsman aparatı, hüquqdan, qanundan, müstəqillikdən danışan ombudsman aparatı, rəhbəri Səbinə Əliyeva ona gəlib baş çəkilmir. Nə ombudsman aparatından, nə pensiyar xidmət onu nəzarətə götürmür, nə Tibb Baş İdarəsindən ona baş çəkilmir. Qızıl Xaçlığa da müraciət etmişəm. Heç bir quruma onunla görüşməyə icazə verilmir. Onun sağlığına bağlı maraqlanmağa icazə verilmir. Bu nə öz başınalıqdır. Biz böyük bir şey istəmirik. Şərhliyib tutublar. Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə ona cinayət işlədir. Və heç bir fakt ortaya qoya bilmirlər. Onun həbsi birbaşa jurnalist fəaliyyət edir. O dövlət təhlükəsizlik xidmətinin sərhəddə korrupsiya və rüşvət əməllərindən bəhs edən silsilə yazılar yazırdı. Həmin yazıları da rüşvət qarşılığında silmədiyinə görə bu gün Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə İlham Əliyev tərəfindən mükafatlandırılır. Və ona Bakı Ağır Cinayətlər Məhkəməsinin məhkəməsində hakim Faiq Qəniyevin sədirliyi ilə dövlət təhlükəsizlik xidmətinə keçmiş MTN işçisi Faiq Qəniyevin sədirliyi ilə ona məhkəmə prosesində 16 il hökm olunmuşdur. 16 il bir gəncin, 31 yaşında bir gəncin sağlamlığı həyatını ələ alır, həyatını qaralır. Və mən yenə deyirəm, buradan aidiyyatı üzrə qurbanlara da müraciət edirəm. Əgər mənə görüş verməsələr, mən bundan əl çəkməyəcəm. Və mən də yoldaşımla birlikdə çolda acıl aksiyası keçirəcəm. Mənə bugün görüş verməsələr, ən azı mən onun səhətinə məlum olmasam, ən azı mən onunla telefonla danışmasam, buradan əl çəkməyəcəm. Yəni, yetər artıq bu qədər haqsızlıq. Mən 19 ayda haqsızlığa dözürəm. 19 ayda pandemiya şəraitini nəzərə alıb, heç bir etirazı etmədim, heç bir aksiya qanunla rəsmi müraciətlər göndərdim. Mənim 200-də yaxın müraciətlərim var. İlham Əliyevə, Mehriban Əliyevaya, Ombudsman aparatına, Baş prokurorluğa, Dövlət Təhlükəsizlik Xidmətinə, aidiyyatı üzrə bütün dövlət orqanlarına mən müraciət etdim ki, gəlin mən də sizə istintaqın gedişatında, obyektiv aparılmasında köməklik göstərim. Polad Aslanovla 12 il tanış olan, 12 il onu
tanıyan bir şəxs kimi mən də sizə yardım edim, köməklik göstərim, əlimdən nə gəlirsə istintaqı obyektivə aparasınız və günahsız bir insanın şərləməyin, həbs olunmasını göz yummayın. Bu günləri mənim yoldaşımın həbsinə səbəb İlham Əliyevin təyin etdiyi rüşvətxor məmurlar barəsində tənqidi yazılar yazılır. Səbəb ancaq budur. Polad Aslanovun əməlində cinayət tərkibi yoxdur. Onun əməlində heç bir cinayət tərkibi yoxdur. Heç bir fakt sübut qoya bilməyiblər. Deyirlər ki, qaymələr imzalanıbdır. Buyursunlar həmin qaymələri məhkəmə istintaqına məhkəməyə təqdim etsinlər. Həmin qaymələri ictimaiyyətə təqdim etsinlər. Deyirlər ki, dövlət sirrini təqdim edə bilmərik. Qaymədə hansı dövlət sirri yazıla bilər? Qaymədə dövlət sirri olur mu? Qaymədə ancaq nə qədər aldığı və imza olur. Buyursunlar həmin saxlayaraq sifarişlə hökm oxuyubdu. İcra edibdi, daha doğrusu hökmü qüvvədə saxlayıbdı. Mən yoldaşımın azadlığını istəyirəm. Ya onun fakt sübut qoysunlar, ya ona fakt sübutu yetirsinlər cinayət təməlini ya da istintaq eləsinlər. Bəraət və azadlıq versinlər. Mən bundan başqa heç nə istəmirəm. Aidiyyət üzrə rəsmi müraciətlər etdim. Mən birdən-birə çıxıb aksiya etmədim. Birdən-birə burada deyiləm. Mən aidiyyət üzrə mədəni olaraq, mədəni sürətdə mən aidiyyət üzrə rəsmi olaraq bütün dövlət orqanlarına müraciət etdim ki, bu işə obyektiv baxılsın. Obyektiv baxılsın və günahsız bir jurnalistin həyatını qaraltmayın. Günahsız bir jurnalistin həyatından 16 ilini çalmayın, oğurlamayın. Amma onlar deyildi. Mən onlarla anlayacağı dildə danışmaq istədim. Yəni mən öz dilimdə daha doğrusu danışmaq istədim, amma onların anlayacağı dil bu dil deyil. Onlarla ancaq o şəhid ailələri necə ki, yenə deyirəm, qəbri döyəçiliyə döyəçiliyə sındıra-sındıra hüququnu bərpa etdi, aldısa, mən də eləcə alacaq. Və mən bu gün buradan inanın ki, əl çəkməyəcəm. Ya yoldaşımın cinayət əməlini mənə sübut etsinlər, ona həbs versinlər, iş versinlər, ya da ki, bu gün mən onunla görüşəcəm. O hal-hazırda böyük etdim, parsa salmıq, ona təzliklər olunur aclığı dayandırmaq üçün, amma o aclığı dayandırmadığına görə qanunsuz hökmünə, etiraz əlaməti olaraq, qanunsuz, ədalətsiz məhkəmə qərarına etiraz əlaməti olaraq aclıq aksiyası edir və o aclığı dayandırmadığına görə bugün ona görə də qarsa salınıbdır, ona təzyiqlər olunur. Təsəvvür edin, onun aclıqdan qabaq çəkisi 44 kg idi. Çəkisi 44 kg olan bir insanın aclıq aksiyası keçirməsi birbaşa ölümə bərabərdir. O suyla, ancaq 8 gündür suyla qidalanır. Və mən qanuni hüququmuzu tələb edirəm. Başqa heç nə istəmirəm. Mənim 30 yaşım var artıq, 29 yaşım tamamdır. Bu günə qədər bir manat mənə dövlət, heç bir xeyir, heç bir yardım, heç nə görməmişəm bu dövlətdən. Hansı ki, neft-qaz ölkəsində yaşayırıq, bizim milyardlarımız var, amma mən heç birini görməmişəm. Nə də ki, Polad Aslanov yararlanmayıb. Hər hansı bir dövlətdən hər hansı bir yardım, hər hansı bir maddi dəstək almayıb. Amma bu gün onu dövlət daha doğrusu yox, İlham Əliyev şərhləyərək həbs etdi. Sifarişini verib ki, həbs edin. Bazar günləri deyir ki, iş günü deyil, bu gün ona görə də telefon danışığı, xeyr, qeyri-iş günlərdə telefon danışıqları var. Bir çox məhbus ailələri bunu təsdiq edə bilər və əgər yaza bilirlərsə, yazsınlar cəsarətləri varsa, yazsınlar. Yazsınlar ki, bazar günü biz telefona danışmamışıq. Bazar günü də, bəli, qeyri-iş günlərdə telefona danışmaq olur. Niyə 5 manat verəndə telefona danışmaq olur? Pula görə danışdırmırsınız, biz burada verək, bizi danışdırır. Mən sadəcə yoldaşımın 3 dəqiqəlik mən onun səsini işitdim, 5 dəqiqəlik səsini işitdim ki, onun səhhəti necədir. 8 gündə azlıq edir, 44 kg çəki ilə. Heç bir aidiyyatı qurumlarda gəlib ona baş çəkmir. Heç bir qurum, nə Ədliyyə Nazirliyinə ona baş çəkilir, pensiyar xidmətdən, nə baş prokuror, nə ambulsman aparatı baş çəkmir ona. Və bunların da şansı var da, əllərində şansları var ki, qeyri-iş günüdür. Yəni, bir dənə qeyri-iş günü deyə məhbus ölməlidir. Mən evdən zəhv vurdum bura ki, mənim yoldaşımla məni danışdırın, yarım saat sizə vaxt verirəm. Yarım saat gözləyirəm, məni danışdırın, mən ora gəlməyim. Amma onu da yaratmadılar. Növbətçi götürmüşdü, o şəraiti də yaratmadılar. İndi isə Elnur İsmailov deyir ki, xeyr, geçsin sabah gələr. Niyə sabah? Hazır gəlmişəm də.
gəlmişəm və mən yoldaşımla danışmaq istəyirəm. Mən yoldaşımla əlaqə saxlamaq istəyirəm. Onun vəziyyətini, hazırki durumundan məlumat almaq istəyirəm. Onun səhhətini, onun çəkisini nəzərə alaraq bu danışığı mənə verməlidirlər. 5 dəqiqə çox böyük bir şey deyil. Yəni bizi bu həddə çatdırmayın. Bizim yerimizdə siz də ola bilərsiniz. Heç kim güvənməsin ki, bizim başımıza belə bir iş gəlməz. Biz hər zaman azadlıqda olarıq, əlimizdə vəzi. Heç kim kürsüsünə güvənməsin. Süleyman peyğəmbərə qalmayan dünya heç kimə qalmayacaq. Nə Elnur İsmayılova, nə İlham Əliyevə, nə Əli Nağıyevə heç kimə qalmayacaq. Heç bir quruma qalmayacaq. Bu dünya heç kimə qalmayacaq. Amma çalışın bu dünyada heç olmasa insafınız olsun, vicdanla hərəkət edin. Vicdanınız olsun. 44 kiloqram çəkisi olan bir jurnalistlə prinsip aparmayın. Tənqidi yazılar yazıbdır. Rüşvət qarşılığında yazılara silsəydi, bu gün azadlıqda olardı, eləmi? Dövlət təhlükəsizlik xidməti ilə əməkdaşlıq etsəydi, bu gün yaxşı olardı, azadlıqda olardı, hə, Poladdan bir dənə olardı, eləmi? Haqqı dediyinə görə, haqqı yazdığına görə bu gün şərlənərək, cinayət məcəlləsinin ən ağır maddəsidir, ən ağır maddə ilə şərlənərək həbs olunubdur. Ən ağır maddə ilə həbs olunubdur. Baxın, bugün digər məhbus ailələrində də görüş var. Necə, yəni qeyri iş günüdür, digər məhbus ailələrində görüş var, onlara görüş verilir, amma bizə görüş verilmir. Mən görüş, eybi yox, görüş istəmirəm. 5 dəqiqəlik mən telefon əlaqəsi yaratmaq istəyirəm. Mən yoldaşımın səhhətindən narahatam. Səhhətindən narahatam. Və onun karşıda olmağına adım kimi əminəm. Keçən dəfə də vəkil Elçin Sadıqova təzyiq olunanda Polad Aslanovun hüquqlarını qanunla müdafiə etdiyinə görə Elçin Sadıqova təzyiq olunurdu. Onun demək ki, fərdi vəkilliyini əlindən alıb 14 saylı vəkillər bürosuna təhkim edirdilər və ona töhmət verilmişdi. Polad Aslanov buna görə etiraz olaraq azlıq aksiyasına başlamışdı. Vəkillə görüşündə şərait yaratmadılar. Özünün də əlini, qolunu bağlayıb, qandallayıb salmışdılar. Karsa saçını da qırpmışdılar. Və mən o gün 5-ci cümə günü ayın 5-i Elnur müəllimlə də görüşəndə dedim ki, mən qarşı salınmayacaq. Əgər salınacaqsa mən də sizlə başqa cür danışacağam. Mən artıq sizlə sizin anlayacağınız dildə danışıram. Başqa cür, necə deyim, başqa cür mənə şans vermədiniz, başqa cür mənə yol qoymadınız. Mən bilmirəm sizlə hansı dildə danışım, ancaq sizlə bu cür danışmalıyam. Başqa yolum yoxdur. Rəsmi müraciətlərə baxmırsınız, rəsmi ərizələrə baxmırsınız, hara müraciət edirəm baxmırsınız, qəbullara yazılırıq pandemiya şəraitidir. Baxın, pandemiya şəraitidir. Mən Ədliyyə Nazirliyinin penitensiar xidmətinə zəng vurmuşam, deyirəm ki, Polad Aslanovun vəziyyəti bu cürdür, ona baş çəkin, onu nəzarətə götürün. Mənə deyirlər ki, birinci günü gələrsiz bura, Polad Aslanovun barəsində məlumat verərsiz, onun ona həkim təyin olunar. Həmin həkimdən siz danışarsınız, görüşərsiniz, ondan sonra həkim gedib ona baş çəkər. Təsəvvür edin, başqa vaxtı deyirlər ki, pandemiya şəraitidir, biz üz-üzə görüşə bilmərik. Başqa vaxtı bunu deyirlər ki, pandemiyada biz görüşə bilmərik, görüş yoxdur, qəbul yoxdur, filandır, bəsməkandır. Amma indi ailəyə əziyyət vermək üçün, vaxt udmaq üçün, vaxt qazanmaq üçün, Polad Aslanovun səhhətinə zərbə vurmaq üçün bunlar deyirlər ki, gəlməlisən, təsəvvür edin, cümə günüdür. Mən bunlara demişəm, hələ qarşısı şənbə, bazar 2 gündən sonra bunlar, mən gəlməliyəm bunların yanına birinci günü, bunlar ondan sonra Polad Aslanova baş çəkməlidir. Onların, necə deyim, onların rəhbərliyi altında olan məhbusun sağlamlığına onlar cavabdeh olmalıdırlar. Amma olmurlar. Onlar məsuliyyət hiss etmirlər. Onlar məsuliyyət hiss etmirlər. Çünki bilirlər ki, etdikləri özbaşınalıq cəzasız qalacaq. Etdikləri özbaşınalıq qanun, necə deyim, cəzası olmayacaq. Amma onlar Allahın ədalətinə güvənmirlər. Həyatın bu meyran, inanmırlar Allahın ədalətinə. Amma həyatın bu meyran olduğunu bilsinlər ki, İnanın ki, Allaha etdiklərinin hamısı qarşılarına çıxacaq. Bu həyat bu mirangdır. Nə eləyəcəklərsə hamısı qarşısına çıxacaqdır. Və mən yenə bildirirəm buradan ki, mən buradan əl çəkməyəcəm. 5 dəqiqəlik ən azından mənim yoldaşımla mənə görüş versinlər, danışıq versinlər, görüş versinlər, mən onun səhhətindən məlumatım olsun. Ən azından mənim onun danışığına məlumatım olsun. Ondan sonra mən buradan əl çəkəcəm. Və vətəndaşı ölüm həddinə çatdırmayın, vətəndaşı özünə qəsd həddinə çatdırmayın. Görün, bunlar Polad Aslanova hansı həddə çatdırıb ki, onun çəkisi 44 kiloqramdır, o həyatını risk atıb azlıq aksiyasına başlayıb. Görün, bunlar vətəndaşı hansı həddə çatdırıb. Onu da qeyd edim ki, dostlar, Polad Aslanov dedi ki, mən Amerika prezidenti Bidenə məktub yazacağam. Mən artıq İlham Əliyevə məktub yazdım, müraciət etdim ki, istintaq obyekti araşdırsınlar. Mənim həbsim qeyri-qanunidir. Özləri də dedi bunu rəhbər İlham Əliyev başda olmaqla hamısı çox yaxşı bilir.
artıq dedim mən Biden'a məktub yazacağam və Putin'a məktub yazacağam ki, bəlkə Putin sifariş verir, mənim buraxalar. Yəni bu ölkədə işlərin çoxlarını da Putin həll edir. Ona görə dedi ki, bəlkə mən Putin'a məktub yazam, buraxalar. Putin də buraxmasa mən birbaşa Biden'a yazacağam məktubu ki, bəlkə mənim buraxsınlar. Bəlkə mən işə müdaxil olunsun. Çünki başqa yolum dedi, yoxdur artıq mənim. Və ən ağır maddə ilə şərliyirlər. Təsəvvür edin ki, məhkəmə prosesidir. Bu çox ictimailəşdirdi. Yetərincə məlumatı olanlar var. Məhkəmə prosesinə, açıq məhkəmə prosesi keçir apellyasiya məhkəməsində bizi məhkəmə prosesinə buraxmırlar. Ailəni buraxmırlar, biz tərəfdən müstəqil media nümayəndələrini buraxmırlar. Amma dövlət təhlükəsizlik xidmətinin əməkdaşları, əməliyyatçıları məhkəmə prosesində oturub izləyir və eyni zamanda dünən hüquq müdafiəçisi Zəfər Əhmədov bu barədə yazdı. Dövlət təhlükəsizlik xidmətinin əməliyyatçıları əlində telefon mənim çıxışımı çəkirdilər. Və hətta polisin biri ona yaxınlaşdı və o isə sərt-sərt polisə baxdı. Yəni ki, əməliyyat orada bir-birinə qarışmışdı. Bir Polad Aslanov üçün ora həmin polis patrol xidməti, çevik polis alayı tökülmüşdü, həm də dövlət təhlükəsizlik xidmətinin əməliyyatçıları tökülmüşdü məhkəmə binasının qarşısına. Görün, bunlar nə qədər acizdirlər deyim, yoxsa məsuliyyətlərini dərk etmirlər. Yəni, dövlət o günə qalıb ki, Polad Aslanov üçün əməliyyatçıları tökür. Məhkəmə binasının qarşısına və yaxud da ki, bu qədər polis alayı tökür. Yəni, biz orada neyi niyə biləcəkdi? Uzağı mən çıxacaqdım, etirazımı bildirəcəkdim, danışılacaqdı, istimailəşəcəkdi. Yəni, bunların işi gücü yoxdur mu? Bunların bu bunlar dövlətdən maaş alırlar, bu dövlətdən, necə deyim, əmək haqqı alırlar. Bunların başqa işi gücü yoxdur mu? Bu əməliyyatçıların hamısını tökmüşdürlər. Biri mənim video çəkir, biri məni necə deyim, fotolarımı çəkir, biri koridora tökmüşdürlər. Koridorda 7-8 nəfər əməliyyatçı var idi. Koridorda 7-8 nəfər dedik əməliyyatçıları var idi. Heç olmasa, bunları göndərəndə bunların geyimlərini isə başqa cür geyinsinlər ki, bunlar tanınmasın. Hamısı dəri gödəksə də, hamısı bir-birinin necə deyim, kopyası idilər sanki. Elə bil ki, sürətini çıxardılar. Heç olmasa bu əməliyyatı keçirəndə hərəsini bir geyimdə geyindirin ki, biz də bunları tanımayaq. Heç olmasa bununsa eləyin. Amma məhkəmədə gətirib düz qabaqda otuzdurub bizim gözümüzə salırlar ki, hə, biz buradayıq. Özbəkistanda məhkəmə ali orqan olur. Azərbaycanda məhkəmə toxunulmaz olur. Məhkəmə ali orqan olur. Bunlar kimlər edə bilməzlər. Amma bu günləri məhkəmə prosesinə əməliyyatçılar gəlir. Əməliyyatçılar məhkəmə prosesinə gəlir, qabaqda oturur və məhkəmə prosesini izləyir. Və mən yenə deyirəm, mən bu günləri burdan yoldaşma mənə görüş verməsələr, mən 7 yaşında körpəmlə gəlmişəm bura. 7 yaşında körpə, bu burada hal-hazırda çox soyuqdur. Mən artıq telefonu belə tuta bilmirəm soyuqdan. Yəni o həddədir, burada soyuq, küləkdir və 7 yaşlı onun körpəsi də onu çöldə gözləyir. Məni çöldə gözləyir ki, mən atasıyla görüşüm, ona da məlumat verim. Biz inanın Allaha evdə biz süfrə aça bilmirik ki, biz necə qidalanaq, necə yeyək ki, bizim ailə başçısı burada acından acdır və o acından burada əziyyət çəkir. Və mən indi keçirəm içəri, onlara da burada bağlı deyəcəm. Danışdınız dediniz, verməyəcəklər mənə görüş. Mən də burdan əl çəkməyəcəm. Bax, Allaha and olsun, burdan getməyəcəm. O, bir də deyim, mən 5 dəqiqə, çox istəmirəm. 5 dəqiqə, baxın, bazar günü, qeyri-iş günüdür, başqa ailələr görüşə gəlir. Mən burdan əl çəkməyəcəm, körpə uşaqla gəlmişəm, insafları olsun bunlara. İki dəqiqə gözləyin. Bunlar insanlara belə əziyyət, zülüm, belə istirab verirlər ailələri bu cür. Sanki bizim sanki bunlarla heç bir vətəndaşlığımız yoxdur. Sanki biz bu cür bir insanlarla rəftar edirlər. Müxalif fikirli insanlarla bu cür rəftar edirlər. Sözünü deyən, haqqını tələb edən insanlarla bunlar bu cür rəftar edirlər. Mən çox böyük bir şey istəmirəm. Mən Polad Aslanovun cinayət əməlini faktla mənə sübut etməklərini istəyirəm. Və eləcə də Polad Aslanov istəyir. Bizə günahını onun faktla sübut eləsinlər. Faktla göstərsinlər ki, bu insan dövlətinə, vətəninə xəyanət edib və istədikləri maddiyə uyğun olaraq onun cinayət əməlində hansı işlər, necə deyim, hansı əməl törədibsə onu sübut etməklərini versinlər. Biz bunu istəyirik. Məhkəmə prosesində də heç bir faktı ortaya qoya bilmədilər.
Bakı Ağır Cinayətlər Məhkəməsində heç bir fakt ortaya qoya bilmədilər. Vəkilimizin verdiyi vəsadətlərin heç biri təmin olunmur, heç bir əsas gətirilmədən vəsadətlər rədd olunur. Telefon danışıqları saxtalaşdırılıbdır, telefon yazışmaları saxtalaşdırılıbdır. Telefonda Polad Aslanova yazılıb ki, Allah sizi qorusun, bayramınız mübarək olsun. Bunu istintaqda parol kimi qiymətləndiriblər. Əziz dostlar, hörmətli məni izləyən dostlar, bacı və qardaşlarım, bir daha heç kimə Allah razı olsun, Allah köməyiniz olsun yazmayın. Heç kimə bu cür təşəkkür etiketlərindən istifadə etməyin. Çünki sizi də Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə cinayət işə salırlar. Həmin o Allah razı olsun, Allah köməyiniz olsunu istintaqda parol kimi qiymətləndirərlər. Yəni Polad Aslanov bu cür yazışmışdısa, bunu silmək, yəni Polad Aslanov casusluq idi, baxı, bunu silmək bu qədərmi çətin idi ki, Polad Aslanov əgər orada o paroluydusa, o necə deyim, bir işarət idisə, Polad Aslanov onu silməmişdi, Polad Aslanov onu saxlamışdı. Yəni silmək bu qədər çətin idi Polad Aslanova. İnanın Allaha, mən Poladla əlaqə telefondan danışırıq. Mənə deyir ki, Gülrəm, mən oxuduqca istintaq materialını, bir istintaq materialına baxıram, bir də özümə baxıram. Deyirəm ki, Polad, sən nəymişsən? Yəni mən özümü bir anlıq deyir Kurtlar Vadisindəki Polad hiss edirəm ki, yəni bu istintaq materialı mənim barəmdə mi yazılıbdır? Yəni bu hökm mənim, necə deyim, bu yazılanlar mənim barəmdədir. Yəni mən belə bir şey, belə bir gücə, belə bir necə deyim, nəyə sahibəm, belə bir necə yəni öz bayramımdə yazılanları deyir, oxuyuram, həm gülməyim gəlir deyir, həm də çox hirslənirəm ki, yəni mən yəni bu qədər mənim imkanlarım vardı, bu qədər mən bir iş görə bilərdim. Yəni necə yəni bu insanın cinayət əməlini sübuta yetirmədən necə asan bu biabırçılıqdır. Bu özbaşınalığa son qoyub. Bu özbaşınalığa İlham Əliyev başda olmaqla son qoysun. Ayıbdır. Ayıbdır. Bu vətəndaşları şərliyib həbs etməyin. Bu vətəndaşları həbsxanaya doldurmayın. Bu gənclərin ömrünü oğurlamayın. Bu ailələri həbsxana qapılarına möhtac etməyin. Bəsdirin. Ayıbdır. Bu xalqı qaldırmayın. Bu ölkəni necə deyim, bu pisdir ölkədə vəziyyət. Həqiqətən çox pisdir. Başını qaldıranı şərliyib həbs edirlər. Sözünü yəni biz dünən prezident ayın 5-ə prezident administrasiyasının qarşısındaydıq. İmkan vermədilər. Polisi düzdülər qoşun kimi. Sanki uşaqlar bənövşə oynayır, nə oyun oynayır. Əlləşə tutublar, imkan vermirlər keçəsən. İmkan vermirlər ki, keçib söz desən. Bəs ölkədə söz azadlığı vardır. Bəs ölkədə mətbuat azadlığı vardır. Bir də qeyd edim, əziz dostlar, Polad Aslanovun ağzından onlar ağız suyundan yaxma götürüblər. Onlar Polad Aslanovu Tubzon deyilən antisanitariya mənbəyi kökü olan yerə köçürmək istəyirlər. Və adını da qoysunlar ki, güya ki, Polad Aslanov koronavirusa yoluxmuşdu və onun başına gələcək hər hansı bir iş olarsa, deyəcəklər ki, bizim bizlik deyildi, o virusdan dünyasını dəyişib, yəni o aclıqla onun heç bir əlaqəsi olmayıb və onun aclığını da protokola salmırlar ki, səhər Polad Aslanovun başına bir iş gələndə bunlar desin ki, bizim xəbərimiz yox idi ki, o aclıq edir, yəni onun aclığıyla bağlı güya ki, bizim məlumatımız yoxdur, halbuki rəhbərlik daxil burada bir quşun uçmağından da, bunların qanad çalmağından da xəbərləri var, nəinki Polad Aslanovun aclıq etməyindən. Yəni özü də özləri də bilir, hamısı bilir ki, Polad Aslanov aclıq edir. Mən məhkəmənin içərisində özü də müraciət etdi, hakimə bildirdi, rəsmər zəylə müraciət edib. Hakim də deyir ki, mən onu bir dənə onu deyə bilərəm ki, mən həbsxana rəhbərliyinə ancaq bildirə bilərəm ki, bu aclıq edir və başqa heç nə. Yəni başqa protokola heç bir şeyə sala bilmərəm. 19 aydır, artıq 20-ci aydır bizi həbsxana çöllərinə salıblar. Mən təkcə Polad Aslanov yox, ümumiyyətlə Azərbaycanda şərlənilən hər bir məhbusun səsinə səs verirəm. Hər bir məhbusun, bütün siyasi məhbusların bu haqsızlığa susmamağa çağırıram. Bütün siyasi məhbus ailələrini bizə dəstək olmağa və bu haqsızlığa son qoyulmaq üçün etiraz etməyə çağırıram. Susmayın, susmayın. Sustuqca növbə sizə də çatacaq. Sustuqca növbə sizə çatacaq və hər kəsin bu ölkədə haqsızlıqla bağlı qapısı döyüləcək. Qapısı döyülməyəcək, sındırılıb giriləcək evinə. Sındırılıb giriləcək. Necə ki, yasamalda sındırıb girdilər, eləcə də giriləcəkdir. Və mən hər kəsi bu haqsızlığa susmamağa çağırıram və ayın 15-i saat 15:00-a təyin edilmiş Polad Aslanovun apellyasiya məhkəməsi. Bu nə deməkdir? Bunlar məhkəmə prosesini uzatmaqla Polad Aslanovun onlar iradəsini yoxlayırlar ki, görək ayın 15-inə qədər Polad öləcək, yoxsa qalacaq, yoxsa dözəcək azlıq aksiyasına, yəni nəyəcək? Onlar Polad
Aslanov'un iradəsini yoxlayırlar ki, görək ayın 15-inə qədər onlar dözəcək, yoxsa Polad Aslanov dözəcək, yoxsa dözməyəcək. Ona görə də ayın 15-inə qədər apellyasiya məhkəməsinin vaxtını uzatdılar. Mən burada yenə deyirəm, mənim istintaq tədrisxanasında heç bir problemim yoxdur. Polad Aslanov bir ildən çox, bir il təxminən 5 aya yaxın Bakı İstintaq Dövlət Təhlükəsizlik Xidmətinin istintaq tədrisxanasında saxlanmaq. Orada da bizim heç bir problemimiz olmayıb. Bir iki dəfə onlar, yəni o tədrisxanalıq deyildi, rəhbərlikdən onlara deyilmişdi, Polad Aslanova təzyiqlər olunurdu. Onu da dayandırdılar. Yenə deyirəm, mənim istintaq tədrisxanasında heç bir problemim yoxdur. Bura gələndə heç bir problem yaşamamışam. Görüş də veriblər, qanuni haqqımızı veriblər, telefon danışıqları da veriblər. Amma bu gün onun səhhətini nəzərə alaraq, bugün onun səhhətini, çəkisini, aclıq etməsini nəzərə alaraq onlar mənə görüş vermədilər. Və mən görüşməliyəm yoldaşımla bağlı. Əgər aidiyyatı qurumlar gəlib ona baş çəksəydi, hər hansı bir məlumat versəydi, mən bugün bura gəlməzdim bəlkə də. Amma artıq mən nə dündən, nə də ki, bugün onun barəsində, onun səhhətindən bağlı məlumat ala bilmirəm. İstintaq tədrisxanasına zəng vurdum. 5 dəqiqə, 10 dəqiqə mən onun səsini eşitmək istəyirəm, səhhətindən bağlı məlumat almaq istəyirəm, amma imkan vermədilər. Yəni, telefon əlaqəsi yaratmağa ona icazə vermədilər. Və mən onun səsini eşitməmiş, buradan əl çəkməyəcəm. Onunla danışmamış, onun barəsində məlumat almamış buradan gedən deyiləm. Amma bu birbaşa özü vasitəsində olacaq. Çünki mənim artıq heç bir necə deyim, dövlət orqanında işləyən nümayəndəyə deyim, hər hansı bir üzv, heç kimə etibarım yoxdur, nə də inamım yoxdur. Çünki bu, o inamsızlığı biz vətəndaşlarda onlar yaradır. O inamsızlığı onlar qazanıblar, öz əməlləri ilə qazanıblar. Mən yoldaşımla bağlı, onun səhhətinə bağlı məlumat almaq istəyirəm. Onunla danışıb, 5 dəqiqə ən azı görüşmək, danışıq almaq istəyirəm. Mən təsəvvür edin, Montindən bura gəlmişəm. 7 yaşlı uşaqlar, soyuqdur bura, küləkdir. Yəni bunlar 5 dəqiqə danışığı bizə çox görürlər. Çünki bu Elnur İsmayılovun, necə deyim, Elnur İsmayılovluq deyil, buranın rəisliyi deyil. Bu yuxarıdan tapşırıq verilibdir. Dövlət Təhlükəsizlik Xidmətinin birbaşa tapşırığı verilib və onlar hər hansı bir qurum gəlsin, baş çəksin, onun səhhətini müayinə etsin və eyni zamanda Polad Aslanov dedi ki, burada hər hansı bir həkim mənə, hər hansı bir, nə bilim, səhhətimdə bir dəyişiklik olarsa, yardım etsə, mən razı olmayacam. Çünki mən burada heç birinə inanmıram və mənə onlar hər an öldürmək üçün hər bir şey eləyə bilərlər. Və mən ancaq öz aləmin inandığı, güvəndiyi həkim tərəfindən öz hesabımıza tutulmuş həkim tərəfindən məni müayinə eləsinlər, mən səhhətimi diqqətdə saxlasınlar. Daha bəsdir, bu zülümə, bu işgəncəyə son qoyulmalıdır. Daha yetər artıq bu qədər. Mən dözə bilmirəm. 19 aydır mən aidiyyat üzrə müraciət etdim. Müraciətlərimə baxmadılar. Daha bəsdir, yetər artıq. Mən böyük bir şey istəmirəm. Əslində, böyük bir şey istəyirəm. Çünki şərli bəbs ediblər. Onlar üçün fakt qoymaq çox böyük bir şeydir. Fakt tələb edirəm, subut tələb edirəm. Yoldaşımın cinayət əməlini faktla subuta yetirsinlər və ona da iş versinlər. Bəsdirin daha olmaz artıq bu qədər. İstədik bir şəxs müxalif fikrini bildirən kimi şərliklər həbs edirlər. Şərliklər həbsə atırlar. Bəsdir daha. Nə qədər bu insanları susturacaqsınız həbsinə? Nə qədər susacaqlar bu insanlar həbsinə? Nə qədər olar? Məhkəmə prosesinə buraxmırlar. Niyə buraxmırsınız? Əgər siz həqiqətən də obyektiv məhkəmə prosesi aparırsınızsa, əgər siz həqiqətən də sizin əlinizdə Polad Aslanovun cinayət əməli ilə bağlı yetərincə faktınız, sübutunuz varsa, yetərincə olmasa da hər hansı bir faktınız, sübutunuz varsa, nə üçün məhkəmə prosesinə ictimaiyyəti və medianı buraxmırsınız? Nə üçün? Maska var, yoxsa yox. Güya ki, maska qoruyur da. Güya ki, maska qoruyur. Həmin məhkəmə proseslərdə girən heç birimizin nə termometrdə ölçülür, onlarla bağlı heç nə. Yəni, ancaq maska varsa, bəli keçə bilərsiniz. Yəni, bizə aid deyil də, digər məhkəmə proseslərinə aiddir. Mən özüm saymışam, 26-27 nəfər məhkəmə prosesinə adam buraxmışlar. 26-27 nəfər şəxsi iştirak edir. Amma bizim məhkəmə prosesinə buraxmırlar. Niyə? Əgər sizin əlinizdə fakt varsa, əgər siz həqiqətən də obyektiv məhkəmə prosesi aparırsınızsa, Aslanovla bağlı faktınız, sübutunuz varsa, nədən narahatsız? Niyə narahatsız? Niyə məhkəmə prosesinə buraxmırsınız bu ictimaiyyəti? Niyə məhkəmə prosesi açıq ictimailəşmir? Monitor vasitəsindən niyə biz məhkəmə prosesini izləyə bilmirik? Nədən narahatsız? Niyə narahatsız? Fakt varsa nədən narahatsız? Polad Aslanov hansı dövlət sirrini bilirdi? Hansı dövlət sirrini yaya bilərdi? Polad Aslanov ərazini, güya ki,
ərazi bütövlüyünə, suverenliyinə zərbə vurub, konstitusiyon quruluşuna zərbə vurub. Yəni maddədə ki nə var? Wikipedia vursanız maddədə ki nə var? 2274 maddə. O maddənin hamısını götürüb ittiham haqqına qoyublar. Amma ittiham orada yazılmayıb ki, bu dövlətinə necə xəyanət edib. Nə iş görüb ki, bu xəyanət edib? Və yaxud da nələr dövlət sirri sayılır? Bunlar nələr dövlət sirri sayılır? Heç ondan məlumatları yoxdur. Ki nələr dövlət sirri sayılır? Polad Aslanov nəyi yaya bilər, nəyi yaya bilməz? Dövlət sirri nədir? Heç bunlar bilmir dövlət sirri nədir. Polad Aslanov da dövlət sirri nə gəzirdi? Polad Aslanov dövlət sirrini hardan əldə edə bilərdi? Polad Aslanov müstəqil jurnalist olub, vətəndaş da işləmir. Heç bir dövlət orqanında qohum əqrabası işləmir. Polad Aslanov da hardan ola bilərdi dövlət sirri? Hardan ola bilərdi? Kimdən ala bilərdi o dövlət sirri? Polad Aslanov da dövlət sirri olubsa, yəqin ki bu dövlət qurumunda həmin vaxtda rəis Mədət Quliyev idi. Yəqin Mədət Quliyev verirdi. Əvvəl deyirdilər ki, Əli Həsənovun mətbuatın bu günə qalmağını atdılar Əli Həsənovun üstünə. Əli Həsənov cinayət keçisinə döndərdilər. Çünki Əli Həsənov qalıbdı, indi Əli Həsənovu vururlar və indən sonra göy mətbuat düzələcək. Hara düzəlir? Heç vaxt da düzəlməyəcək. Balıq başdan qoxuyur. Başdan qoxuyub balıq. Heç vaxt da düzəlməyəcək. Güya ki, Əli Həsənovdan bunların xəbəri yox idi. Polad Aslanov həbs olan kimi Əli Həsənov əlinin altında olan 50 manatlıq mediyaya Polad Aslanov barəsində şər və böhtan yazdı. Mən indi həmin mətbuat şurasının rəhbərliyini, Əflatun Amaşovu, Müşfiq Ələsgərlini, Azər Həsrəti, Rauf Arifoğlunu, Yeni Musavatda Polad Aslanovunla bağlı sifarişlə məhkəmə prosesində, Polad Aslanov məhkəmə prosesində iştirak edən, özü məhkəmə prosesində olan İlçin Muradov adlı Yeni Musavatın əməkdaşı var, yazı yazmışdı. O yazını yazanda heç onun vicdanı sızlamadı mı? Heç körpəsi gözünün qabağına gəlmədi mi ki, mən bu prosesdə oturanda hakim dedi ki, Gülmürə Poladın yoldaşına da cinayət iş açılıb, amma vəkil orada qaldıqda dedi ki, xeyir, Polad Aslanovun yoldaşına cinayət iş açılmayıbdır. Bu işlə bağlı Yeni Musavatın əməkdaşı Polad Aslanovla birlikdə İranda olan Kənan Rövşənoğlu cinayət iş açılıbdır bu işlə bağlı. Mən ömründə bir dəfə İranda olmamışam, mən ölkəni tərk etməmişəm, mən heç bir dövlət qurumunda işləmirəm, eləcə də yoldaşım. Bizdə hansı dövlət sirri ola bilərdi? Nə tapdınız? Pul qarşılığında dövlətə deyirdiniz, xəyanət eləmişsiniz. Nə tapdınız bizim evimizdə? Nə tapdınız? Nə tapdınız o evdə? Bizim körpəmizin 2 qramlıq sırqasından başqa, bəlkə pul tapdınız, bəlkə qızıl tapdınız, nə tapdınız siz o evdə? Hanı, o pulları biz hardan almışıq, kimin əlindən almışıq, hansı yolla almışıq? Yoxdur bununla bağlı, istintaqda bununla bağlı bir şey yoxdur ki, heç o qaymə belə yoxdur. Ki, Polad Aslanov hansı qaymaya qol çəkib? Yoxdur. Mən buradayam, gözləyirəm və dedilər ki, 2 dəqiqə. Cəmat verəcəyik, 2 dəqiqədə keçdi, indi mən yaxınlaşıram ora ki, görüm. Bunlar hələ də 44 kg çəkisi olan Polad Aslanovla prinsip aparırlar. Prinsip aparırlar, vericidə onun ailəsinə əziyyət verirlər. Və mənə də deyirlər ki, sən özünü çox güclü hesab edib, bizi də çox zəif bilmə. Mənə bunu deyirlər. Ki, özümü çox, mən xeyir, mən özümü güclü bilmirəm. Amma mən özümü günahsız bilirəm. Mən yoldaşımı günahsız bilirəm. Və mən konstitusiyon hüquqlarımızı tələb edirəm yoldaşımla. Daha doğrusu yoldaşımı həbs edənlərdən. Danışdınız? Vermirlər. Sağ olsunlar. Mən də qapının ağzında yatacağım sabaha qədər. Mənim yoldaşım Karsdadır, ona görə vermirlər. Yoldaşımı Karsda salıb. Mən indi gedib medianda dəvət edib gəlib burada qısa eləyəcəm. Çox sağ olsun. Nəbiz? Dostlar vermirlər mənə görüş, deyib ki, olmaz, gedin, sabah gəlin və mən buradan məni izləyən bütün media nümayəndələrinə bildirirəm ki, mən burada yoldaşımın sonuna qədər hüquqlarını müdafiə edəcəm, mən sabaha qədər buradayam, xahiş edirəm, gəlsinlər bu məsələni ictimailəşdirək və bütün media nümayəndələrindən buradayam, gözləyirəm və dəstək gözləyirəm. Gəlsinlər, mən buraya edirəm. Çox pis vəziyyətdə də məhkəmə prosesinə gətirmişdilər. Çox pis vəziyyətdə məhkəmə prosesinə gətirmişdilər. Və
Mən bütün media nümayəndələrindən xahiş edirəm, gəlsinlər, dəstək olsunlar, istimailəşdirsinlər və mən burada aksiya edəcəm. Bu mənim qanunu haqqımdır və mən yoldaşımı görmək istəyirəm. Bu şəkildə bir ailə ki, bugün bizim görüşümüz var. Bayaq da keçdi. Və mənim yoldaşımın səhhətində onun problemləri var, həbsdən öncə də onun səhhətində problemlər var. O ürək damar xəstəsidir, çəkisi onundur. Həbsdən azlıqdan qabaqda 4 kilogram idi və mən ondan çox narahatam. Və əminəm ki, onu hal-hazırda Karsa salıblar, ona görə də mənlə ona telefon əlaqəsi vermirlər. Karsa salıblar, indi ona təzib olunur. Təzib olunur ki, azlığı dayandır, yoxsa səni Karsdan çıxartmayacaq. Və eləcə də dırnaq arası məhbuslar var ki, özlərinin əməliyyatçılarıdır, adamlarıdır. Hal-hazırda onlar Polad Aslanova təzik edirlər ki, sən azlığı dayandırmasan, bizi də buradan buraxmayacaqlar. Sən azlığı keçən dəfəki praktika indi də tətbiq olunur, mən bilirəm. Keçən dəfəki kimi. Sən azlığı dayandırmasan, bizi də buraxmayacaqlar, biz də sənə görə bura salıqlar. Sən dayandır ki, bizi də buraxsınlar. Bunlarla mən başqa cür danışa bilmirəm. Əziz dostlar, hörmətli bazı qardaşlar, mən bunlarla nə dilində danışım, hansı dildə danışım, mən daha neyniyim bunlarla? Neyniyim bunlarla? Bir jurnalistin əlimdə qalıb bu qədər dövlət orqanı. Yəni, bir jurnalistin tənqidinə dözə bilmirsinizsə. İlham Əliyev deyir ki, xarici media sual verir ki, sən həbsxanada bu qədər siyasi məhbus var, jurnalist var. Deyir ki, xeyr, onların hamısı konkret cinayət əmrinə görə subutu. Konkret cinayət əmrinə görə məsuliyyətə cəlb olunur. Deyir, o konkret cinayət əmrini mənə subut eləyin də. Fakt qoyun da, o konkret cinayət əmrini göstərin. Göstərin, bizə subut eləyin. Bizə həmin konkret cinayət əməlini subut edin. Mən niyə gedib sabah gəlməliyəm ki, 7 yaşlı körpəm mənim sabah məktəbə gedir. Mənim burada onu saxlayacaq bir insan yox, hamı işində gücündədir. Mən niyə gəlmişəm də hazır? Mən niyə bir də getməliyəm? Mən özüm işləmirəm, yol pulunu mən borc alıb gəlib gedirəm. Mən niyə getməliyəm bir də? Sabah mənim evladım dərsdədir, mən onu məktəbə qoyub, məktəbdən götürməliyəm. Mən bir də indi getməliyəm, sabah gəlməliyəm, sabah da birindən borc tapmalıyam. Niyə? Hazır gəlmişəm də mən bura. Gəlmişəm də 5 dəqiqə məni görüşmək çətindir. Elnur İsmailov kimdən cavab gözləyir ki, məni görüşdürə bilmir? Kimdən cavab almaq istəyir? Kimsə zəng vurmalıdır ona ki, sən Polada görüş, mən Polada görüş verim, yoxsa verməyim. Bu gün də qeyri-iş günü olduğuna görə o zəng edib soruşa bilir. Ona görə də bizə görüş verə bilmirlər. Digər ailələr keçir görüşə. Bu gün güya ki, qeyri-iş günüdür, görüş vermirlər ona görə də. Niyə bayaqda neçə ailə görüşə keçirdi? Mən burada sadəcə onları istəmirəm çəkmək, onlar yəni ki, görüntülənsin, onların icazəsi olmadan. Ona görə də çəkmirəm. Amma bayaq bəlkə də danışıqda eşitdiniz. Xanım dedi ki, mən bugün bizə həm də görüş var. Onlar görüşə də gəlirlər. Qeyri-iş günləri məhbuslara niyə ailəsindən rüşvət verib danışdırmaq olur? O danışanda onlar ancaq bizə olmaz. Bugün 5 dəqiqəlik mən görüş istəyirəm, 5 dəqiqəlik onun səsini eşitmək istəyirəm, səhhətinlə bağlı maraqlanmaq istəyirəm. Aidiyyatı üzrə dövlət qurumlarının işini bugün burada mən görürəm. Ambudsman aparatının, pensiyar xidmətin, sonra Ədliyyə Nazirliyinin tibb baş idarəsinin bugün işini gəlib mən görürəm, gəlib məhbusuma baş çəkirəm. Halbuki onlar gəlib vətəndaşa baş çəkməli, onun təzyiqini ölçməlidirlər, ondan qanından analiz götürməlidirlər. Amma bugün onların görəcəyi işi mən gəlib görürəm. Mən gəlib, ən azından heç nə eləyə bilməsəm də baş çəkirəm. Səhhətinlə bağlı məlumat almağa gəlmişəm ki, görüm sağdırmı, vəziyyəti necədir, təzyiqi necədir. Aidiyyatı üzrə qurumların, ambudsman aparatının işini mən görürəm. Güya ki, Polad Aslanov ambudsmanın nəzarəti diqqəti altındaydı, eləcə də digər məhbuslar. Amma mən artıq ayın 5-dən də qabaq, daha doğrusu ayın 1-dən ambudsman aparatına Polad Aslanovla bağlı müraciət etmişəm, amma onlar Polad Aslanova baş çəkməyiblər. Ayın 1-dən mən onlara Polad Aslanovla bağlı məlumat vermişəm ki, gedin onu müayinə edin, diqqətdə saxlayın, amma onlar Polad Aslanova gəlib baş çəkməyiblər. Niyə, nə səbəbə baş çəkmirlər, bununla bağlı da məlumatımız yoxdur. Mən ambudsman aparatına eləcə də məhkəmə prosesində baş verən özbaşınalıqdan, haqsızlıqdan, hüquqlarımızı pozmaqlarından, Polad Aslanovun daha doğrusu hüququnu pozduqları barəsində, məni qeyri-qanuni olaraq, əsassız olaraq məhkəmə zalından çölə çıxartmaları, eləcə də Polad Aslanovu çıxartmalarından bağlı onlara məlumat vermişəm. Hər bir kəsin məlumatı var. Aidiyyatı üzrə bütün qurumların məlumatı var. Amma onların görəcəyi işi bugün mən gəlib görürəm. Mən yoldaşıma baş çəkməyə gəlmişəm və onlar gəlib məhbusa baş çəkməlidirlər.
məhbusa baş çəkməlidirlər. Çox xahiş edirəm, dəstək olun, yayımı paylaşın. Və mən bütün siyasi məhbus ailələrinə deyirəm ki, sizin doğmalarınızı sizə gətirib verəcək fövqəladə qüvvəni gözləməyin ki, xaricdən hər hansı bir təşkilat, hər hansı bir qurum, kimsə gəlib sizin doğmalarınızı sizə verəcək. Nə görürsünüz ki? Yəni özümüz bizim bu qədər zəyibik. Zəyibik, nəyik biz? Niyə gözləməliyik ki, onlardan nəsə? Niyə gözləməliyik ki, biz onlardan nəsə? Biz öz gücümüzü göstərdik Qarabağ döyüşlərində. Biz xalq olaraq öz gücümüzü həm arxa cəbhə, həm ön cəbhə gücünü göstərdi. Televizorda getməyəcək. Narahat olmayın, mən siz keçəndə yeri çəkdim. Narahat olmayın. İnsanlar da bu qədər narahat olur. Mən bunları narahat eləməyə haqqım yoxdur. Amma məni buna məcbur eləyirlər. Məni buna bu günləri Elnur İsmailov məcbur edir. 5 dəqiqəlik görüş vermək əvəzində məni buna məcbur edir. Mən burada insanları narahat edirəm. Həm onlar narahat olub ailələrinin yanına gəlirlər, onlara min bir əziyyətlə sovqat gətirirlər, həm də ki, mən onları narahat etdiyimə görə inanın ki, çox pis oldum xanım elə deyəndə. Ona görə də mən bəzən insanlar keçəndə, ən çox da xanımlar keçəndə kənarı tutub çəkirəm. Mən böyük bir şey istəmirəm. Polad Aslanovu görmək istəyirəm və ona inanın ki, yenə deyirəm, bəlkə də kimsə nə bilim, yoxluyur, bilmirəm, neynir, amma mən Polad Aslanovu görməmiş buradan gedəsi deyiləm. Mən onu görməmiş buradan əl çəkməyəcəm. Ya onlar Polad Aslanovu mənə göstərəcəklər, çox sağ olun. Ya onlar mənim yoldaşımı mənə göstərəcəklər, ən azından 5 dəqiqə mən telefon əlaqəsi saxlayacağım onlar. Mənə səhhətlə bağlı məlumat verəcək, mən onun səhhətlə bağlı məlumatı alacağım və gedəcəm. Yoxsa mən getməyəcəm və bütün müstəqil media nümayəndələrini bura səsləyirəm, burada sizi gözləyirəm, gəlin mən burada etiraz eləyəcəm. Mən yoldaşımın əsassız olaraq karsa salınmağına etiraz eləyirəm burada. Heç bir, əllərində heç bir dəlil, sübut, fakt olmadan mənim yoldaşımı karsa məhkum eləyiblər. Hal-hazırda karsa olduğuna görə günahsızdır, etiraz edir, dörd divar arasında etiraz olaraq canını təhlükəyə atıb, sağlamlığını təhlükəyə atıb etiraz edir. Hələ bir həbsxana içərisində həbsxanaya da salırlar. Hansı haqla salmışsınız onu həbsxana içərisində karsa? Hansı haqla salmışsınız? Nəyə görə salmışsınız? Nəyə görə salınmalıdır? Onun aclıq etmək qanunu haqqıdır. Siz onun həkim nəzarətinə götürülməlidir o, onun təzyiqi ölçülməlidir, onun qanından analiz götürülməlidir, onun vəziyyəti nəzarətdə saxlanılmalıdır və o, digər məhbus yoldaşından ayrılıb tək otaqda saxlanılmalıdır. Çünki məhbus yoldaşa, o məhbus yoldaşına mənə deyəndə birlikdə saxlanılırdı. Məhbus yoldaşı yeyir, qidalanır və bu isə Polad Aslanovun şərəf və ləyaqətini alçaltmaq deməkdir. Onun şərəf və ləyaqətini alçaltmaq deməkdir. Mən sona qədər gözləyəcəm və bütün media nümayəndələrində hər birindən xahiş edirəm, gəlin dəstək olun. Gəlin jurnalistlərimizə dəstək olaq. Gəlin etiraz səsimizi ictimaiyyətə çatdıranlara dəstək olaq. Polad Aslanov bütün məhbusların çalışıb ki, Tərtər hadisələrində, Gəncə hadisələrində düzdə o hərbi xidmətdə olub, Tərtər hadisələrindən ictimailəşdirib, Nardaran məhbuslarının məhkəmə prosesini ictimailəşdirib, eləcə də ölkədə baş verən problemləri hər zaman ictimailəşdirib, Xəbərman səhifəsi ilə canlı yayımlar verib, Oqtay Gülaliyevin hər zaman yanında olub, Allahdan ona şəfa diləyirəm və Oqtay Gülaliyevin çəkdiyi zəhmətlərin mükafatını elə verdilər, bu dövlət elə verdi, Polad Aslanovu da belə. Hər zaman onlar birlikdə gedirdilər, hər zaman tədbirlərdə birlikdə olmuşdular, Polad Aslanov onun tədbirindən, təşkil etdiyi tədbirlərdən canlı yayımlar verirdi. Amma bugün Oqtay Gülaliyevin də durumu göz qabağındadır, Polad Aslanovun da vəziyyəti göz qabağındadır hal-hazırda. Və bugün artıq Əfqan Sadıqov 90 gündən çox da aclıq etdi, onun hal-hazırda vəziyyəti pisdir, ayaqları tutulub, o da burada saxlanılırdı, amma indi sentral mərkəzə köçürülübdür. O, özü sərbəst yeriyə bilmir, o deyib ki, sonuna qədər də mən qidalanmayacaq. Yəni, heç bir qida özü qəbul etmir, ancaq onu, necə deyim, boru vasitəsilə qidalandırırlar. Hətta həkim deyib ki, o çox çətindir. Yəni, bu sizin həddiniz üçün, sağlamlığınız üçün çox ziyandır. Mədənin, mən onu tipidir deyə bilmək, mədə açıq qala bilər və hər zaman infeksiya qala bilər. Yəni, özü qidalandırılır məsələ bilib, amma Əfqan Sadıqov deyir ki, xeyr, mən qəbul etmir. O haqsızlığı öz canını, sağlamlığını ortaya qoydu. Əfqan
Ramazan Sadıqovla eyni maddi, yani eyni maddədə təqsirləndirilən şəxs Sakit Muradov çöldə əlini qolunu sallayaraq gəzir. 10.000 manatı aldığını etiraf edən Sakit Muradov çöldə gəzir. Amma bugün Əfqan Sadıqov sağlamlıq durumunu itiribdir. Bugün Əfqan Sadıqov sağlamlığından olub. Ona tələ qurulub, ona hilə qurularaq birbaşa bu əməliyyata Sakit Muradov əməliyyatda iştirak edibdir. Və o hər zaman korrupsiyadan, rüşvətdən, özbaşınalıqdan, haqsızlıqdan yazırdı, ictimailəşdirirdi, danışırdı ən çox və onun da mükafatını elə verdilər. Bu ölkədə haqqı deyənin mükafatı həbsxanadır, işgəncədir, cəzadır və sonda isə sağlamlığıdır. Sağlamlığından necə deyim, bahasına gəlir, başa gəlir. Polad Aslanov birinci jurnalist deyir ki, bu ölkədə Elmar Hüseynovdan başlayıblar, jurnalistlərə qənim kəsiblər. Jurnalistlərə bunlar qənim kəsiliblər. Yəni, istədiklərini öldürürlər, istədiklərini həbsə atırlar, işgəncə verirlər, istədiklərini xarici ölkədən başına torba keçirib Azərbaycana gətirirlər. Yəni, bunlar istədiklərini edirlər. Mən dəstək olun, xahiş edirəm, paylaşın yayımı, paylaşın haqq səsinizi. Ən azından heç olmasa əlimizdə olan resurslardan istifadə edək, yayımlayaq, paylaşaq, dəstək olaq və mən bütün media nümayəndələrini burada gözləyirəm. Çox sağ olun, müvəqqəti olaraq mən inanın ki, danışmaqdan artıq, bura hava da çox soyuqdur, mən telefonu belə tuta bilmirəm.